Carmen operası dünyanın müxtəlif ölkələrində, müxtəlif səhnələrində, ən müxtəlif istedadlı ifaçıların iştirakı ilə 1000 deyil, 10.000 dəfələrlə oynanıb. Baş surəti ən məşhur ifaçılar da yaradıblar. Lakin bircə sənətkara belə ürək dolusu qiymət verilib. Dünyanın ən gözəl Carmeni. Bu heyran qiymətlərdə həmin səs, həmin ifa, həmin sənətkar haqqındadır. Adama elə gəlir ki, bu səs xəncər kimi yaralaya da bilər. Ya da bu xanım opera teatrının daşlaşmış ənənələrini dağıdan nadir müğənnilərdəndir. Və yaxud onun ifasını oyun adlandırmaq olmaz, bu həyatın özüdür. Bu sözlər Azərbaycanın böyük opera müğənnisi Fatma Muxtarova haqqında söylənib. Sənət tarixində bir əfsanə kimi yaşayan Fatma Muxtarova haqqında. XX əsrin əvvəllərində Rusiyanın müxtəlif teatrlarında, Tiflisdə, Bakıda, opera səhnələrində misilsiz surətlər yaratmış Fatma Muxtarovanın 120 yaşı tamam olur. Axşam görüşlərinin martın 3-də saat 21:30-da səslənəcək və martın 5-də saat 23-də təkrarlanacaq xüsusi buraxılışı böyük sənətkar Fatma Muxtarovaya həsr ediləcək.